düşen pullar efirdedir ve karşınızda ben Şehriyar Abilov. Manat pul, bir otağlı studiya ev, arzuladığınız lüks maşın ya da arzuladığınız işe start vermek için yaxşı sermaye. Bax, bu 100 bin manat pul her işe yarayır, her birimizin arzusudur. Bax, iştirakçılarımız da, indi gelen qonaqlarımız da onu arzulayır. Pulları götürüp aparsınlar. Cəmisi 8 suala cevap verin, rahat rahat pulları apara biləriz. Dəyərli xanımlar və cənablar, qarşılayaq İlhamı Qasımova. Hoş gördük. Hoş gördük. Necəsiz? Keyfiniz necədir? Əhvalınız necədir? Biraz özümüzdən danışaq. Yaxşıdır. Bunları görürsünüz, adam dili tutulur. Son biraz həyəcanlandı. İtirdim özümüz ala girəndə. Ona görə. Amma yaxşıyıq. Studiyamızı bəyənirsiniz? Studiya möhtəşəmdir. Burada hər kəsi ürəkdən salamlayırıq. Mən İlhaməni çox istəyirəm. Ona görə onunla bir yerdə olduğumdan çox xoşbəxtəm. İnanıram ki, uğurlu olacaq. Yani düşərli olacaqsınız birbirinizdə. Amin, amin, inşallah. İlham xanım, 5 il Amerikada yaşamışsınız. Mən bilirəm ki, bax, bu cür şovları çox görmüşsünüz. Azərbaycanda düzdür, bu maştabda, bu möhtəşəmlikdə şovlar çox az olurdu. Amma mən elə ki, biz onlardan da yuxarı qalxmışıq. Yəni, o gördüyünüz Amerikan şovlarından heç də fərqlənmir, hə? Heç fərqlənmir. Doğrudan mən bu şovaya baxmışdım. Yəni ki, çox həyəcanlı, çox dəhşətli bir şeydir. Yəni, gözün görə-görə pul uduzur, gedir əldən. Amma uda da bilirlər. Ona görə maraqlıydı və zalı gördüm. Yəni, bütün quruluşu görəndən sonra elə bil ki, o şovdayıq. Rahat. Həmçinin qonaqlarımız da həmçinin. Tamaşaçılar da mən salamlarım. Tamaşaçılarımız da həmçinin. Sağ olun, çox sağ olun. Misal, Acan. Böyük məbləğ görəndə, bir şərikli iş görəndə onu bölüşdürməyə də bacarsan, yoxsa cığallıq edirsən? Valla, böyüyü görməmişəm, axı bölüşdürəm. Yaxşı, bir balaca məbləğ. Şərikinə bir iş görmüşsən, bölüşdürmək lazımdır. Yox, cığallıq edirsən. Yox, yox, halal. Halal, halal. Amma görüm də, onu bir dənə görüm. 100 bin matı bir arada görmüşsən. Hələ, ora baxam verəm, bir dənə döyüm. Ged yaxınlaş, əlinlə bir tut onu. Deyək ki, bu günləri mənimsən. Bu gün mənlə İlhamənisən. Gördünüz. Yox, yaxşısınız, yaxşı gəlmişsiniz. Tam arzuladığınız o Amerikan sayığı klip üçün tam yetərlidir. Hətta 3 dənə klip çıxar buradan. İnşallah. İlhamə xanımın Almanyada, Avropada çox klifləri olub. Şəxsən özüm şahid olmuşum. 3 dənə klip çıxmaq. Azərbaycanda bugün o qədər gənclərimiz var. Çox yaxşı qiymətə, münasib qiymətə gözəl kliplər çəkirlər. Mən deyərdim ki, 100 minə 12-13 klip etmək olar. Vav, bravo. Azərbaycanda həm. Onda hazırlaşın. Oyunun qaydaları haqqında məlumat verim. Oyunumuz 8 mərhələdən ibarətdir. Birinci mövzular təklif olunur, sonra cavablar təqdim olunur, sonra sual səslənir. Birinci 4 mərhələ 4 cavab versiyasıdır. İkinci 3 mərhələ 3, sonuncu 8-ci mərhələdə 2 cavab versiyası olacaq. Hər mərhələdə sözsüz ki, bir cavab doğrudur. Sizə 60 saniyə vaxt verilir. 60 saniyə ərzində vaxtınız bitməmiş, bütün pulları doğru bildiyiniz cavab lükun üzərinə qoyursunuz. Əgər dəqiq bilməsəniz, bir neçə cavab lükun üzərinə pulları qoyub bölüşdürə bilərsiniz. Bir şeydə nəzərinizə çatdırın ki, bu monitorun altında olan lüklardan gedir söhbət. Onlar açılırlar, pullar aşağı düşür. 60 saniyə bitəndən sonra gəlirsiniz, deyənirsiniz, doğru bildiyiniz cavab lükun qarşısında pulları ən çox hara qoymuş orada. Və baxırsınız, doğru cavab hardadır. Doğru olmayan cavab lüku açılır, pullar varsa düşürlər aşağı və siz onları növbəti mərhələyə keçirə bilmirsiniz, əfsuslar olsun. İnanıram ki, belə olmayacaq. Doğru cavab lükunun üzərinə pullar qoymuşsa, onlar növbəti mərhələyə sizinlə bir yerdə keçirlər. Beləliklə, hər mərhələdə bir cavab lüku boş qalmalıdır. Hər mərhələdə. Bu çox önəmlidir, diqqətli olun burada. Hər mərhələdə bir cavab lüku boş qalmalıdır. Mərhələlər azaldıqca yenə də fərq etmir, cavab lükuları öz yerində. Və ən vacib məqamlardan biri, birdən yadınızdan çıxarsa, pul əlinizdə qalarsa, yerə düşərsə, kənarda qalarsa 60 saniyə bitəndən sonra,
O pullar oyundan kənar sayılacaq. Ona görə də diqqətli olun, vaxtında 60 saniyə bitməmiş bütün bunları doğru bildiyiniz cavab lükunun üzərinə qoyun. Ki sonda da pulları özünə apararsınız, rahat bölüşdürəsiniz və arzu aldığınız alış-veriş edəsiniz və yaxud da klip çəkdirəsiniz. Sizə uğurlar arzulayıram. Aydın oldu. Hətta sən danışanda adam həyəcan. Hazırıq? Hazırıq. Beləliklə, biz başladıq. Diqqət birinci mərhələnin mövzuları. Tarix, rənglər. Mənim yaddaşım çox pisdir, tarix, rənglər. Aynen. Tarix biraz çətin olar məncə. Rənglər, rənglər olsun. Rənglər olsun. Təsdiqlənir, təsdiqləsəniz sonra geri dönüş olmayacaq. Qabağcan birinci deyin, dört sual deyin. Rənglərə aid olacaq da. Bilmirəm, mən heç bir şeydən xəbərim yox. Rənglər olsun. Rənglər olsun. Rənglər təsdiqləndi. Diqqət cavablar. A variantı, sarı. B variantı, yaşıl. C variantı, bənövşəyi və D variantı, qara. Diqqət, sual. Hansı rəng dünyanın heç bir dövlət bayrağında yoxdur? Müzakirə edin, vaxt verəndə isə başlayarsınız yığmağa. Bir cavab lüku boş qalacaq, qabaqcan bir daha. Sirenivi. Sirenivi. Diqqət, vaxt getdi. Okey. 60 saniyə vaxtınız var. Yaşıl var, sarı var. Ha. Yox, ora lazım yox. Deyil. Sarı yoxdur. Bənövşəyi və qara. Bənövşəyi. Qara da bəzi bayraqlarda müsəlman ölkələrinin, ancaq bilmirəm, rəsmi də ya yox. Qara yoxdur. Qara yoxdur. Yerləşdirin pullar, vaxt azdır. Qara yoxdur. 3 saniyə. Qaraya biz az qoyaq. Gəl. Bənövşəyə qoyaq. Bənövşəyə. Yaşıl çoxdur, yaşılına sarı çoxdur. Ora qoymayaq. 37 saniyə. Hamısını qoymalıyıq. Pulları ortaya yığın. Dostlar, çox ləng işləyirsiniz, pullar qalacaq kənarda və itirilmiş məbləq olacaq. Bax, qabaqcadan xəbərdarlıq edirəm. 20 saniyə. Vaxt tamam, yerinizdə durun. Yox, okeyim. Qaydın yerinizə. Mən sizə kömək eləyim. Biraz ortaya yığım ki, daha doğru düzgün görsənsin. Dostlar. Vaxt tamam oldu. Vaxtın tamam olmağına baxmayaraq, mən hər mərhələ, 6-cı mərhələ daxil olmaqla, 6-cı mərhələyə qədər mən sizə 30 saniyə vaxt verə bilərəm, əlavə olaraq. İstəsəniz, vaxtı verim, pulların yerlərini dəyişin. Əgər yox, desəz ki, hələ çətin mərhələlər qabaqdadır, 30 saniyədən sonra istifadə edə bilərsiniz. Ehtiyac yoxdur. İstifadə etmirsiniz. Yox. Heç bir şey bən. İmtina etdiniz. Onda yaxınlaşın pullarınıza. İmtina edildi. Baxın pullarınıza. 70 min, 30 min. Ay Allah, hansı düşəcək aşağı, əsas məsələm. O qı düşməsin. Niyə? O düşsün, düşsün. Onu elə gördüm ki, səhv olsa, heç olmasa 30 min qalsın. Yəni, mən bənövşəyə görməmişəm, ola bilər. Qara da, qara qeyri-rəsmi bayraqlarda olub dini, ona görə bilmirəm, yəni. Qara heç görməmişəm, sözümüzü görməmişəm. Bir də deyəsən, səhv yedıqmışıq, eybi yox. Neysə. Qara yoxdur. Məncə yoxdur. Bənövşəyi var. Alqışlayaq. Hələ ki, iki cavab lüku və üstü dolu pulla qalıb, diqqət cavab lüklarına. Cavab lüklarına baxın, zəhmət olmasın. Baxmıram, hansı oldu, baxmıram. Thank you.
Ora bax. Ya istəmirəm fərqləşim. Gəl indi bax da. Manat itirilmiş məbləğ sayılır, amma bənövşəyi 70 min və biz ikinci mərhələyə keçirik. Pullarınızı yığın ortaya. Rahat, sən istədiyiniz kimi yığa bilər. Rahat, ortaya, mərkəzə. Bura yığın əsas, rahat bura yığın. Bəli, biz ikinci mərhələdəyik. Bu... Pis göstərici deyil, lap əla göstərici deyil. Hələ cibilərə qoymayın pulları, hələ vaxtı var. Sonuna qədər gəlsəz, 8 suala doğru cavab versəz, onu da rahat cibilərinizə və yaxud da çantanıza qoyub apara bilərsiniz. Dostlar, biz ikinci mərhələdəyik. Həyəcan necə idi? Xoşunuza gəldi. Peşmançılıq olur sonra. Geri qaradan, mən özüm ona görə çox qoydum ki, əgər birdən səhv olsa, heç olmasa nə eləsə irəli getirmək stimul olsun. Ümumiyyətlə, Lana xanımın taktikasını çox bəyənirəm, həm ifasını. Ona görə Lana xanımla gəlmək. Elə getirmək biz axırda, deyəsən, 2500 pul saxlayacaq, elə qoyaq, elə belə. Okey, Allaha qurban olum. Amma çox həyəcanlı, deyim sizə. Layihə özü həyəcan vericilər. Çox həyəcanlı. Pul görəndə elə olur. Çox həyəcanlı. Diqqət. İkinci mərhələnin mövzuları. Alətlər, adlar. Alət seçək. Alət, alət. Alətlər, nə alətlər? Nə barədə, alət deyən nədir? Üsal, biraz ürəkli oldu. Yox, alət. Həbdi məsuliyyəti bıraxmışsan İlhəmə xanım. Yox, alət nə mənadır, alət? Siz bilərsiniz. Musiqi aləti, ya işləmə. Ümumiyyətlə, alətlər. Sən bilirsən adlarını. Hər halda deyəcəklər, biraz... Hatırlamaq olar. Və? Adlar? Bilmirəm. Seç sən. Nə olur olur, seç. Alətlər. Alətlər təsdiqləndi. Diqqət, cavablar. A variantı. Çamançanı. B variantı. Tarı. C variantı. Qarmonu. Və D variantı. Tütəyi. Diqqət. Sual. Üzeyir Hacıbəyli hansı musiqi alətini insan səsinə daha yaxın hesab edirdi? Mən bildiyim qədər kəmançadır. Yəni elə deyil, bizim indi vaxtımız olmayacaq. Vaxtınız hələ verilməyib. Düşünün biraz. İkinci versiyada fikirləşək. Birinci versiya kəmançadır. Bak, getdi! Sən mən ikinci versiyanı qoyacağım. İkinci versiya qarmon deyil. Ha? Qarmon deyil. Yox. Tar da deyil, ona görə kəmən. 50 saniyə. Qoyum iki dənə birdən, sən əminsən ona. Dəqiq bilməsəz, bölüşdürə bilərsiniz. Dəqiq bunu bilirəm. Dəqiq bilirsənsə, okey. Oy, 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 oy. Ora da qoy da biraz. Arı. Ora qoy, təyə qoy. Bunları səliqəli yığın, dostlar. Yox, o qədər lazım deyil, götür. Eyb yox. Məncə lazım deyildi, əgər sən dəqiq bilirsən. Mən dəqiq, yəni onu bilirəm. Eşitmisən onu? Bəli. Dəqiq. Var heç bilir. Eşitmisən sən. Vaxt bitti. Vaxt bitti, mən yenidən sizə 30 saniyə vaxt verə bilərəm. Təklif edə bilərəm ki, 30 saniyədən istifadə edəsiniz və əgər dəqiq bilmirsinizsə, pulların yerini dəyişə bilərsiniz. Əgər istəmirsinizsə, növbəti mərhələyə saxlaya bilərsiniz. Mən bildiyim qədər kəmançadır. Növbəti mərhələyə saxlayarıq. Allah kərimdir, yəni. 30 saniyədən imtina etdiniz. Təsdiqləndi. Gəlin, pullarınızın yanında dayanın. Görək, cavab lükları bizə nə deyir? İləmi xam. Zəhmət olmasa, mərkəzdədir, yəni pulların yanında. Üzünüz pullara, Vüsal, qoxma pullardan, rahat ol. Həm mənə başa düşməz. Hərdə pulların üzünə də bax. Bu nə zülümdür. Bu nə zülümdür.
Yaxşı elədim, doymadım. Amadır. Kemançanı yoxsa tarı? Kemança. Dikkat cevabı var. Mən kemança bilirəm bildiyim qədər. Ay Allah. Səfər onlar düşsə sıfırdan qalırıq, oyun da dayanır. Gedirik evə yeməyimizi yiyib. Arzuluyuruq ki, belə pulu da bilərdik. Amma unutmadıq. Sən hansını hesab edirsən? Hansını hesab edirsən? Kemança, sənə inanıram da mən. İnan mənə. Eşitmisən, heç vaxt o da olmasa tüstüsü çıxmaz. Ona görə soruşdum səndən görə. O 5000 getdi. Sən 10000 qoyurdun, mən orada görsən artı götürdüm. Hayda. Ana bağrım çatladı. Vüsal, zəhmət olmasa pulların yanına yaxınlaş. Diqqət, cavab. Şu başlayır, bax. Gözlü istəyirsən, yox. Yeah, oh. Bravo! Kemançanın bəli doğru cavab və biz 3-cü tura keçirik. Bunları götürüb qoyduq. Bəli, əziz dostlar, biz artıq 3-cü turdayıq. İştirakçılarımız pulları rahat-rahat, pullarını rahat-rahat mərkəzə yığırlar ki, 3-cü turda da rahat suallara cavab versinlər. Mərkəzə zəhmət olsa pul. Mən sizə kömək edərəm. Bəli, tam mərkəzdə pullar qalır. Sizin pulunuzdur, mənim pulum deyil. Rahat-rahat aparırsınız. Biz 2-ci mərhələnə də keçdik və 3-cü mərhələdəyik. Sizi təbrik edirəm. Nəsə ürəyinizdə bir sözünüz varsa, Vüsal müəllim, niyə puldan qorxursunuz? Niyə yaxın durmuşsunuz? Mən bilmirəm, bu həyəcanı heç vaxt yaşamamışam. Böyük puldur da mənim üçün əslində. Yenə deyirəm, o qədər pul görməmişəm. Yəni, əslində hamı görməmişəm. Hadi, bəsdir də. İnstagramda görmüşəm. Nə üçün? Toy eləyiblər sənə. Toyda o qədər pul xərcləyir cəmaat. Ona görə... Mən görməmişəm, nə var oldu? Sən görməmişsən, xərclənib sənin üçün. Ona görə narahat olma. Biz 3-cü turdayıq və 3-cü turun mövzularını təqdim edirəm sizə. Gül çiçək idman. Hansı sənə daha yaxın? Güldən başa düşmürəm, mən baxma. İdman edəyək də yəni. Gül çiçəkdən başın çıxır. Gül çiçək nədir? Yox. Güldə cvetoçki. Cvetoçki, niyət? İdman. İdman. İdman təsdiqləndi. Diqqət cavablar. A variantı. Zemfira Meftayətdinova. B variantı. Nazim Hüseynov. C variantı. Maşallah Əhmədov. Və D variantı. Rəfiqə Şabanova. Diqqət, sual. 2000-ci ildə Sidney Olimpiadasında qızıl medal qazanmış və beləliklə ilk Olimpiya çempionu kimi tarixə düşmüş idmançımız kimdir? 2000-ci ildə Sidney Olimpiadasında qızıl medal qazanmış və beləliklə ilk Olimpiya çempionu kimi tarixə düşmüş idmançımız kimdir? Mən bilmirəm, ilk olub, yəni, amma 2000-ci ildə Zemfira atçılıq. Bax, getdi! Okey, getdi. Qoyuruq hamısını və risk eləyirik. Pəkə qoyaq, neyəcə. Nazim Hüseynov kimdir? Yadıma gəlmir. Balaca boy, qara qaş göz. Yox, o Namikdir. Namikdir. 2000-ci ildə Olimpiya çempionu... 45 saniyə. Hədə qızıl qazanmış. Birdən Olimpiya çempionumuz olub. Pulları yavaş qoyun, zəhmət olmasın. Bağışlayın. Biz töhbəyə riskə gedirik. Pulları əslində mən bilmirəm, ha. Sən hansısa qatılıyırsan. Rəfiqə Şabanova həndbol üzrə böyük bizim birinci trener. Maşallah, mədə futbolcu. Amma qızıl almayıblar da, yəni ikinci. Nazim üçün tanıram. Bilmirəm. Heç bir söz deyəm mənəm. Yox, onlar Rəfiqə Şabanova həndbol bizdə qızıl medal qazanmıb, olimpiyalı. Atıcılıq idi, o qızıl almışdı. Qızıl almamışdı axı, qızıl almışdı. Qızıl almışdı. Hə, ilk olimpiya çempionu. Vaxt tamamdır.
Amma mən yenə də sizə 6-cı mərhələ daxil olmalı. Ehtiyac yoxdur, bilmirik çünki. Çünki variantımız olsaydı qoyar. İlmanla məşğul olmuşsunuz? Bəli. Siz fikirləşirsiniz ki, ilk olimpiyacı? Yox, 2000-ci ildə Zemfira xanım qızıl medal aldı. Çünki mən baxmışdım və maniyəli atıcılıq idi, onu bilirəm. Mən bilirəm ki, almışdı, amma bilmirəm, qızıl almışdı ya gümüş almışdı. Yox, olimpiya çempionu oldu 2-ci ildə. Əgər olimpiya çempionu olursa, deməli qızıl medal alıb. Mən də xatırlayıram. 30 saniyədən imtina edirsiniz. Bəli. Bəli. İmtina olundu. Diqqət cavablıqlarına. Allah. Təsəvvür. Bu qədər risk eləməmişəm həyatımda. Vüsal, diqqət cavablıqlarına xahiş eləm. Baxaq, hansı iki dənəsi sönəcək, ondan biləcəm, mən Nazim Hüseyinvi tanımıram. Maşallah, mən də futbolçudur, Rəfiqə Şaban bu. Olar dəqiq. Bu nə idi, niyə biri? Diqqət. Bir dənə. Get-gedə iç alatımızı bizim söylürlər, aşağı dökürlər. Qorxuram. Rəfiqə Şabanova ola bilməz. Biz həndbol üzrə olimpiya çempionu olmamışıq. O düz, 100%. Mən bu insanı tanımıram. Bir dənə bizim olimpiya çempionumuz var idi. Cüdo üzrə idi. Qara qaş balaca boy. Güləşdi, Namiqdir. O toç Namiq, onu oxşa. Nazim Hüseynov kimdir bə? Xatırlamıram. Dəqiq Namiqdir, Qaraqa. Hə, o Namiqdir. Ayda. Zemfira Meftəddinova, yoxsa Nazim Hüseynov? Diqqət. Allah. Niyə bu dəfə üç dəfə elədiniz? Biz infarkt edirik. Qocaldım mən. Manatla 4-cü mərhələyə keçirik. Bunlarınızı zəhmət olmaz ortaya yığın. Hələ qarşıda 4 mərhələmiz var, İlhami xanım. Hələ onu dinlə, 4 yox, 4 olur. Hələ 6-5 dənə. 8 mərhələmiz var. Biz indi 4-cü mərhələdəyik. 4-ü hələ eləməmiş. Qarşıda hələ 4 mərhələmiz var. Bunları rahat yığın və...
Öz yerinizi alın. Gəlin bura. Üsal. Aycan. Nəsə su gətirsinlər sizə, yoxsa yəni nəsə lazımsa bir. Vallahi hiss elədim ki, ayaqlarım əsir. Ya əlim əsir. O birisində olacaq, iki dənə yer olacaq. Təcili tibbi yardımımız da var burada. Yəni mən görürəm ki, siz pula yaxın durmursunuz. Hətta elə bir ki, döyüşdə siz biraz da yanaki dayanırsınız. Səbəb? Pullar sizi sevirlər. Mən inanıram ki, mən də pulları sevirəm. 4-cü mərhələyə qədər sizinlə bir yerdə qalıblarsa, bu tək İlhamə xanımın tapdığı cavablar deyil. Bu həm də sizin gücünüzdür. Bəli. Bəli. Çünki mən tapdığım cavab o digərlərini o mənə kömək eləyib. Bəli. Məsələn, musiqini sən tamamlanırsınız. Bəli. Bundan sonra həyəcanlanma. Rahat gəl, pulları yığ, deyən qarşısında ürəklə bax. Ha, demək asan deyil, rahat olmur axı. İnanmaq lazımdır. İnan. Biz 4-cü mərhələdəyik. 4-cü mərhələ 4 cavab versiyasının sonuncu mərhələsidir. Həmişə olduğu kimi bir cavab lüku mütləq ki boş qalır, bunu yaddan çıxarmayın. Və biz 4-cü mərhələnin mövzularına keçirik. Diqqət. Uşaqlar, abidələr. Uşaqlar. Uşaqlar. Abidələr. Mən muzey və s. belə şeylərdən biraz uşaqlar olsun. Amma idmanla yaxşısınız. Belə yəni idmanla. Hiss olur. Sevirəm idman. Hiss olur. Bəli. Uşaqlar, uşaqlar. Uşaqlar. Uşaqlar, təsdiqləndirin. Evet, ay Allah. Diqqət, cavablar. A variantı, kitaba. B variantı, ağ kağıza. C variantı, sevimli oyuncağa və D variantı, betona. Hmm. Maraqlıdır. Diqqət, sual. Psixoloq Haim Cinnet uşaqları nəyə bənzədib? Ağ kağıza. Tərtəmizdir. Uşaqları? Ağ kağıza mən fikirləşirəm. Yəqin ki, ağ kağıza. Ağ kağıza. Vaxt getdi. Buyurun. Sevimli oyuncaq da ola bilər, ha. Sevirsən ona, sevimli oyuncaq. Vaxt dayanmır, ona görə də biraz cəld olun. Bilirsən. Mən məsləhət görürəm ki, pulları bölə də bilərsiniz. Pulları qoyanda ehtiyat olun. Beton deyil. Beton deyil, beton deyil. Yox. Beton da ola bilər. Vaxtımız azdır, vaxtımız azdır. Hayım, psixologdan nə istəsən, onlar da var. Qoy, ağ kağıza gözdə. Kağız. Qoy, qoy, qoy sən belə tez, vaxtımız yoxdur. Oyuncağa da qoy. Qoymuşam. Çox az qoymuşsan. Eylül. Bir cavab lüku boş qalmalıdır. Ha, bir cavab lüku boş qalmalıdır oradan. Deməli, belə. Söv, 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 deyəm, deyəm, deyəm. Danı. Eylül. Psixoloq Haim Cinnet uşaqları nəyə bənzədib? Siz kitaba 5000, ağ kağıza 55000, sevimli oyuncağa 5000 manat pul qoydunuz. 30 saniyə ehtiyac var yoxsa yox? Biz 4-cü mərhələdə. Ehtiyac yoxdur, yəni bildiyimiz budur. Çünki mən ağ kağız həmişə eşitmişəm və psixoloji da məsələn baxırsan ki, uşaqlar ağ kağızdır. Nə öyrətsən, nə desən onlar sanki ağ kağıza yazılır. Çünki hələ bir təzə, informasiyanı təzə qəbul etdiyi kimi ağ kağız, yəni yeni-yeni doldurur da kağızı o mənada. Amma məntiqlə. Bu psixoloqlar, yəni bu Freyddən tutmuş öbürsünə, xaricdəki psixoloqlar çox əndirəbanı fikirləri var. Ona əsasən görə, son zamanlar elə açıqlamalar verilir ki, sizi şoka çox dəhşətdir və ona görə, yəni eləsi mən var ki, deyir ki, uşağı sanca kitaba bənzədirlər ki, yəni uşağı oxumaq lazımdır. 30 saniyədən imtina edirsiniz, yoxsa yox? İmtina edildi 30 saniyədən, yaxınlaşın pullarınıza və diqqət cavab lüklarına. Biraz həyəcan yaşayın. Ayda deyir, yaşayaq həyəcan. Nə üçün yaşayaq həyəcan? Eləmə xanım, çox uzağa niyə girsin? Ortada deyən, pullarınıza baxın. Üsal, yaxın durun. Ben yaxın dur deyə deyə uzaqlaşdırasın. Qorxmayın, qorxmazlar. Alıştın da bizi. Thank you.
tersine gelip beton dışarı. Eş. Ne olur ola. Gitti. 5000 düşen pullardan oldu. Devam edelim. Dikkat. Cevap luklarına. Aşağı düşür, gedir ya. Gerek əlavə olundu ora. O da aşağı düşdü. Dikkat. İki cavab lukumuz hələ ki bağlı. Xaim deyəcək betona bənzəyir. Mən o xaimi güllələyəm gərək. Eğer həyatdansı bilmirəm heç o kim. Halı. Demək belə də yarısına qədər yarı pulu itirmiş. Axırına qədər hamısına. Hə, axırda... Axırda biz qoyacaq. Hələ buradan keçək. Axırda biz qoyacaq işte. Ben size bir söz diyeyim. Ben özüm de şok oldum. Gidin beton. Yo, ben deyirdim, xayımdır. Ama siz cevaba çok yakınız. Mentiqle uşaqlar təmiz dəftərə bənzələr. Biz elə her zaman o məsələn. Ama əslində psixologun sözlərinə necə deyirlər? Çok beton diqqət nədir? Uşağa necə beton oxşadırlar? Sütundu, cəmiyyətin gələcəyidir, yəqin başqa bir fəlsəfi mənası var. O... Mən bir söz deyə bilmərəm, mən də sizin kimi çox şok yaşadım. Amma dostlar, çox gözəl oynadılar. O qədər dedim, pul görmədik, dedi, pul qaçdı səndən. Həyatda qazanasız. İləmə xanım, ürək sözünüz var? Yo, sağ olun, mən bir daha əmin oldum ki, mən yaxşıdır ki, bizim, yəni o vaxtı... Psixolog olmamışsın, yoxsa... Yox. 80-ci illərin, 90-cı illərin dərsliklərində böyümüşəm və belə beyinsiz psixoloji şuuru zəif olan psixoloqların necə deyərlər, kitablarından istifadə etməmişəm. Belə. Çünki haim, bir uşağı betona bənzətmək, cansız bir şeyə, daşa bənzətmək və bugünkü gün insanların genlərinin cürbəcür identifikasiyası olması demək kimi belə bir nəzəriyyə yaradan o digər psixoloqların bir tayıdır. Ona görə də mən nə yaxşı ki... Siz yaxşı fəlsəfə elmləri doktor ola bilərsiniz. İstəmirəm olmaq heç vaxtı. Psixologiyadan da 3 almışam. Ona görə də yəni universitetdə, çünki mən belə artıq sözləri mənə qəbul eləmirəm. Hətta. İləm xam çox da uzmağı sevmir. Hiss olunur o dəqiqə. Vüsal. Əslində gözləmirdik, deyil mi? Yox, gözləm, biz, yəni, o nə də olsaydı, biz o biri üçə, amma beton, biz gülərəkdən deyirdik, yəni gözləmək olar, amma biz bilməzdik. Burada gözləmirsiniz, həyatda gözləyin. Çox sağ olun, təşəkkür edirəm. Sizə bol qazanç və gözəl həyat arzulayıram. Təşəkkürlər. Təşəkkürlər. Əfsuslar olsun ki, sonuna qədər gedə bilmədilər, amma sona cəmisi 4 mərhələ qalmışdı. İnanıram ki, gələn həftə o mərhələlər keçən mərhələlər olacaq və iştirakçılarımız finalda olacaq. Gələn həftə görüşərik, hələlik!